Belə məldən elə mobil telefonların funksiyaları daha da artırılır. Bəzən bu funksiyalar elə sürətlə artır ki, insan onları çoxundan xəbərsiz olur. 100% belədir ki, mobil telefondan internetə daxil olmaq ya da ki, video çəkilişlər etmək kimi xüsusiyyətlər illər əvvəl hər kəsə nağıl kimi gələ bilərdi. İndi isə bunların hamısı gerçək olur. Hətta telefon funksiyaları elə şeylər əlavə olunub ki, adam görəndə təəccübünü gizlədə bilmir. Təsəvvür edin ki, indi də telefonların köməyi ilə siz tam olaraq sağlamlığınıza nəzarət edə bilərsiniz. Hətta piylənmə, streçiniz hansı səviyyədə olduğunu dəqiqliklə ölçə bilərsiniz. Musiqiyə qulaq asmaq, internetə daxil olmaq, şəkil və videolar çəkmək. Smartfonların bu xüsusiyyətlərinə daha bir əlavə olunub. Sağlamlığınızı da telefonlar vasitəsilə yoxlaya bilərsiniz. Azərbaycanla ilk dəfə tibbi smartfonlar satışa çıxarılıb. Məsəl üçün getmisiniz harasa xarici ölkəyə səyahətə, özünüzü yaxşı hiss eləmirsiniz və düşünürsünüz ki, bəlkə hərarətiniz var. Siz hərarəti ölçə bilərsiniz. Ə, sonra ürəyinizin kardioqramını da ölçə bilərsiniz. Bundan əlavə smartfon qanlı şəkərin və oksigenin zənginliyini Piləmə və stress səviyyəsini yoxlamağa da imkan verir. Tibbi testlər adi yüklənən proqramlar kimi deyil. Onu internetdən yükləmək mümkün olmur. Çünki telefonlar üzərində tibbi cihazların üzərindəki kimi sensorlar yerləşdirilib. Daha hazırdan mən özümdə stressin səviyyəsini yoxlamaq istəyirəm. Bunun üçün məlumatlara baxıb etdikdən sonra e, telefonun yan tərəfindəki bu sensorlara dörd barmağımı toxunduram və nəticələri gözləyirəm. Nəticələrə görə mənim stress səviyyəm 20% təşkil edir, yəni telefon məni sakit və e, stressdən uzaq bir insan kimi qiymətləndirdi. Bu proqramla insan öz pəhriz planını müəyyən edə bilər. Hər dəfə testdən keçəndə məlumatlar itmir, yəni e, telefonun bazasında saxlanılır. Bu da imkan verir ki, hər kəs öz nəticəsini müqayisə etsin və sağlamlığını nəzarətdə saxlasın. Əgər müqayisədən sonra kimsə hiss edərsə ki, onun səhhətində dəyişiklik var, o zaman bundan sonra həkimə müraciət edə bilər. İlk mərhələdə bu xidmətlərdən istifadə pulsuzdur. Sonrakı mərhələdə müəyyən qədər ödəniş etmək lazımdır. 6 aydan sonra ə, hər istifadəçi onun ödənişini həyata keçirəcək 6 manat məbləğində hər dəfə olacaq.